işlədiyim müddət ərzində rüşvət almadığım üçün vəziyyəti ağır olan əhalinin əzilməsinə rəvac verirlər. Kanalımıza müraciət edən Ağsurayın sakini Fazil Rüstəmov deyir ki, o uzun illərdir əziyyət çəkib ev tikdirib. İndi isə hasarının yanından rayon regional qaz dairəsi diametri 250 mm-lik qaz xətti çəkib. Qaz dairəsi Fazil bəyə qaz kəmərini mühafizə zolağında ev tikdirdiyi üçün onu məhkəməyə verib. Məhkəmə isə evin sökülməsi barədə qərar çıxarıb və Fazil Rüstəmov dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Şikayətçi ölkə başçısı İlham Əliyevə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin özündən eşidək. Zürəyənin Səmadurun küçəsində yaşayan Rüstəmov Fazil Əjdər oğlu 70 yaşım var, üzümü tutub sizə deyirəm, cənab prezident, Allah sizi var eləsin, Allah sizi bütün bəlalardan hifz eləsin. Mən 41 il dövlətimə qulluq eləmişəm, 21 ili dövlət qulluqçu işləmişəm, 28 il YAP Yeni Azərbaycan Partiyasının üzvü ilk qurucularından biri olmuşam. Hal-hazırda gördüyünüz bu məhəllədə yaşayıram. Mənim yaşadığım, işlədiyim müddət ərzində rüşvət almadığım üçün öz qazancımla gördüyünüz bu evi tikdirmişəm. Mənim qalamın kənarından 250 mm diametri olan poliklin türbə ilə qaz çəkilib və rayon regional qaz idarəsi həmən xəttin oradan keçməsinə güya mən o zolağına düşmüşəm deyə məni verin məhkəməyə. Mənim gördüyünüz bu binanı sökülməyinə məhkəmə tərəfindən qərar verilib. Məhkəməyə gedirəm, məhkəmə məni qəbul eləmir ki, ölkədə pandemiyədir, mən vətəndaşı qəbul edə bilmərəm. İcra başçısı 5 aydır gəlib, icra başçısının qəbuluna gedirəm, o da həmən sözü mənə deyir, qalmışam 2-3 qurum arasında. Bəs mən neyim, mən nə qarım? 7 nəfər ailə üzvüm var, bir oğlum var xəstədir, Rüstəmov Şəmov Fazil oğlu, onun körpə balaları, hamısı mənim o təqadümdən dolanır. Gördüyünüz bu yaşlılığı, onu 3 ildə quruşqayla su daşımaqla onları böyütmüşəm. Allah rəhmət eləsin, ulu öndər deyərdi ki, mənim ərazimdə hər bir ağac əkənin böyük mükafatı var. Amma onu məhv eləyənin elə bil mənim qolumu kəsir. Amma bunlar, bu məmurlar isə bu qədər ağacın kəsilməyinə qərar vermə heç ufda demirlər. Yüzlərlə, minlərlə ərazidə ağac var, yüzlərlə ev var, hamısı qalıb o tərəfdə mən kimsəsiz olduğum üçün, mən imkansız olduğum üçün yalnız qərar mənə verilib, mənim evimi sökülməyinə verilib. Mən neyim, qarşıdan qış gəlir, hara gedəcəm, palatqam yox, yurdum yox, yuvam yox və ləxir və səhər, mən nə edeyim, ulu öndərin Allah rəhmət eləsin, əm olmuş olsaydı, mən belə bu vəziyyətə düşməzdim. Çox xahiş edirəm, mənim səsimə səs verilsin. Çox xahiş edirəm, bu özbaşınalığın yığışdırılmasına sərəncam verəsiniz. Bu ölkədə, deməli, xidmət sahələrində göndərdiyiniz xidmət, əhaliyə xidmət elədiyi halda, bu məmurlar xidmət əvəzinə, daha yerdə olan, vəziyyəti ağır olan əhalinin əzilməsinə rəvac verirlər. Ona görə də mən artıq bezmişəm, yaşaya bilmirəm, bilmirəm nə edəyim. Xahiş edəm mənə köməkliyə eləsin. Çox sağ olun, çox var olun, Allah sizə razı olsun.